bana tercihler eylerler ki seni tutturacağım. Ha, koy dünya görsün ki 74 yaşında adalet çalışsa bizler her gün tuttular. Tutma söz kişi dövürsün. Sabirabad rayon Şəhriyar kənd sakini Əhədov Abuzər Fərixoğlu Muğan TV-yə müsahibəsində bildirib ki, mənə ayrılan 2 hektar torpaq sahəmi ala bilmirəm. Bunun üçün adiyyatı qurumlara müraciət etmişəm, amma imkanım olmadığı üçün müraciətlərimə baxılmır. İki çox mənə yer veriblər, nə bələdə torpağım var, nə mənim 10 baş ailəm üzüm var, 10 baş ailəmdə 3 hektar. Her 8 sot yerim var, o her 8 sotta araz deyilen sahədədir, ondan başkası əkil, onu da mənə verə bilmirlər. Dəfələrlə yazmışam polis şöbəsinə, deyilər, məhkəmə var. Aşı, bu zəbt edilən də bilinir, əkən də bilinir, hamısı da bilinir. Bu mən gedim məhkəmə pul köçürdüm, kasıb adamım, üstündən məhkəmə yerim. Bir kere bu çoğdan söyledi, dur bu kişinin yeridir. Dəhşətdir, bala oğul. İki sot burada mənə yer ayırıblar. Qaçqınlar şəhərdir, qaçqınlar başqa əraziyə köçürdülər. Yolun o uzun, bu uzun, yüksək gərginin altın, o Sabir kanalı indi deyilir, qabaq Şamiyan kanalıdır. Onun üstün götürüblər, hamısı aşqan tikiblər. Ondan sonra hamısı tikiblər başa qədər bir dənə sənətləri yoxdur. O mənim o iki sot yerimi də vermirlər özümə, düz 15 ildən yuxarıdır, ona katasifə qoymurlar. Önlər mənim pulum yoxdur, kasıb var. Onlar pulla həll olundu, gözümüzün bunun gizliliği yoxdur. Bunlar yalanlar nədir, hamı bilir, hamı görür ki, bu nə ilə aldılar, nə ilə düzəldilər. Mən kasıb var, pulum yoxdur, ona görə məni atırlar o kala bu kala. Dədəm, babam, oğlum o 70 min tanış cəmatın aqsaqqalı bu ətraf rayonlarda. Məhrum qardaşımla kömək istəyirlər, bugün də məndən istəyirlər kömək. Mən aqsaqqalım, 74 yaşım var. İndi bu yaxında bizim balamız tədə bir istruktur. Kim kimlə tənqid çarəsi olmur. İnternet kanalına çıxır ki, kim məktubları qoymuyor prezidenti satmağa. Bir dənə müraciət, 520 məktub, 70 telegrama, 9 internet kanalına çıxıram. Elə bir daşı bir quyu atıb satın. Bundan birindən qoymurlar ki, prezidentə dərdimizi çatdıraq. Prezident bilər ki, bu cəmatın başına nə gəlir. İnternet kanalıdır bala. İnternet kanalında bu oliqarxlar prezidentin düşman qərar verib. Deyir ki, düşman gözündə bala, onu da baxmırlar. Və dərdimizin ağına kimə deyək, balamızın biri. Bu yaxında dolana bilmirəm, balamız, böyük balamı satmaq istəyirəm, kiçikləri saxlamaq. Və ya dövlət müəssisəsi vermək istəyirəm. Ölürəm ağzımdan, kömək, kölə istəyirəm. Ya torpaq veririm mənə, gedim balamı sallayım. Ya da ki də, nəsə mənə köməkli geliyorum, mən ölürəm. Bu ailəm qırılır, üç uşağım var, özüm və ailəm 5 başlı.